Bu yazı hələ bizim sıralarımızda olmayanlar, rejime baş əyməyə, ona xidmət etməyə məcbur olanlar, məcbur olduğunu düşünənlər, əllərində polis dəyənəyi gəzdirənlər, əyinlərinə həbsxana nəzarətçi paltarını geyinənlər, biznesmenlər, etirazçı gəncliyin yanında olmağa cəsarəti çatmayanlar, amma içlərindəki bir damcı işığı, iynə ulduzu qədər azadlığı hələ itirməyənlər üçün yazılıb. Təbii ki, cəmiyyətimizdə hələ belələri qalıbsa. Bir neçə il əvvəl bir qadının xatirələrini oxuyurdum. Şairə və tərcüməsi Natalya Karbolevskanı tanımayan varsa, əvvəlcə onun barəsində bir neçə kəlmə deyim. O 1968-ci ildə avqustun 25-də Sovet tanklarının Çexoslovakiyaya yeridilməsinə etiraz olaraq qırmızı meydana çıxan 7 nəfərdən biri idi. İki körpə oğlunun birini qucağına tutub, birinin təkərli arabasını sürə-sürə etiraz eləməyə çıxmışdı. Nümayiş iştirakçılarının 5-ini həbsə, ikisini dəlixanaya atmışdılar. Dəlixanaya atılanlardan biri də Natalya Karbolevska idi. Onun sonraki taleyini öyrənmək istəyənlər internetdə sadə bir axtarış etməklə bunu edə bilərlər. Mənsə onun bu dəqiqə yazıma dəxli olan, məni təsirləndirən bir hekayətini paylaşmaq istəyirəm. O yazır, kamerada sümüklərimə qədər donduğum gecələrdə həbsxana nəzarətçilərindən biri səhərə qədər mənə çay gətirirdi. Çay Rusiyanın şaxtasına qalib gələ bilməz, amma etiraz elədiyim rejimə xidmət edən həbsxana nəzarətçisinin mənim siyasi dustağın qayğısına qalmağı məni çaydan daha çox isidirdi. Başa düşdüm ki, insanlığı hər yerdə eləmək olar, hətta həbsxanada da. Başa düşdüm ki, insanlığı hər yerdə qoruyub saxlamaq olar. O həbsxana nəzarətçisinin qayğısı, onun bir stakan çayı məni inandırdı ki, düz hərəkət eləmişəm. O bir stakan çay məni sınmağa, ümidimi itirməyə qoymadı. Nelson Mandela'nın həbsxana nəzarətçisi olmuş James Gregory'nin xatirələr əsasında çəkilmiş Əlvida Bafana filmində maraqlı bir məqam var. Olduqca ciddi nəzarət altında saxlanılan Mandela, bayram günü onunla görüşə gələn həyat yoldaşına hədiyə vermək istəyir. Bu hədiyə bir parça şokoladdan ibarət olur. Amma ciddi nəzarət altında saxlanılan siyasi dustağın arvadına nəsə ötürməyi barədə söhbət belə gedə bilməzdi. Mandela'ya xüsusi hörməti olan, onunla nəzakətlə rəftar edən həbsxana nəzarətçisi James Gregory bu şokolad parçasını cib dəsmanla bükərək Winnie Mandela'ya ötürür. Həmin gün Mandela'nın əqdədaşları iki qat bayram edir. Onun göndərdiyi şokolad parçasını xırda tikələrə bölüşdürüb yeyirlər. Bu bir tikə şokolad Nelson Mandela'nın həbsdə ciddi nəzarət altında belə hələ də azadlığını saxlaya bilməsinə, burada da hansısa imkanlara sahib olmasına işarə edir. Bu hadisə mətbuata çıxır. Gregory ciddi töhmət alır. İş yoldaşları, qonşuları tərəfindən ələ salınır. Amma dili çox yaxşı bildiyinə görə Cənubi Afrikalı siyasi dustağa nəzarəti yenə ona tapşırırlar. Qeyd edim ki, Nelson Mandela özünün Azadlıq, Gədiləsi Uzun Bir Yol adlı xatirələr kitabında Gregorinin ona ehtiram dolu münasibətini təsdiqləyib. Belə baxanda dəyəri nədir ki, bir stakan çay ya da bir parça şokolad. Qəpik quruş müqabilində istənilən dükandan, istənilən kafedən alacağınız bir şeylər. Amma zamanın, tarixin elə bir vaxtı, elə saat olur ki, o bir stakan çay insanlığa inamı qaytarır. O bir parça şokolad azadlığın simvoluna çevrilir. Bir stakan çay, bir parça şokolad sənin hələ də insan olduğunun göstəricisi olur. Əyninə həbsxana nəzarətçi paltarını geyinsən də, içindəki bir damcı işığı, insanlığı, azadlığı göstərir. Bir həbsxana nəzarətçinin xidmət elədiyi rejimə etirazı bəlkə də bir stakan çaydan, bir tikə şokoladdan ibarət ola bilər. Amma bu ölkədə hamı həbsxana nəzarətçi deyil, hamı sistemə həbsxana nəzarətçi qismində qulluq eləmir. Deməli, başqalarının etirazı daha çox ola bilər. Deməli, bu ölkədə mühəndisin də, mühasibin də, inzibatçının da, müəllimin də etiraz yolu var. Bəzən itaətsizlik, bəzən gizli kömək, bəzən açıq dəstəklə. Biz heç birini unutmayacaq. Bizə sonradan sizə bəraət qazandırmaq üçün bircə səbəb verin. Bizə sonradan sizə bəraət qazandırmaq üçün bircə səbəb verin.